azadlamla Tolik qalmaqalı hüquq mühafizə orqanlarını da gedib çıxıb və tərəflər polis idarəsinə çağırılıblar. Baku Tablis xəbər verir ki, əməkdar artist Elza Seyid Cəhan prodüser Tolikdən və müxənnət Damladan polisə şikayət edib. Bu barədə Tolik aparıcısı olduğu hər şey daxil verilişində açıqlama verib. Elza xanım bu yaxınlarda hüquq mühafizə orqanlarını məndən və Damladan şikayət edib. Polisə çağırıldım və izahatımı da yazdım. Ərizənizə yazmışsınız ki, Tolik canlı efirdə məni təhqir edib. Elza xanım, əgər mən sizi təhqir etmişəmsə, elə bir kadrlar sizdə varsa, mən elə bu efirdə sizdən üzr istəyəcəm. Bizim Xəzər televiziyası heç vaxt icazə verməz ki, biz aparıcılar canlı efirdə kimisə təhqir edək. Bizim buna həddimiz yoxdur. Biz tənqid edə bilərik, bu da normaldır. Mən sizin sənətinizə hər zaman normal yanaşmışam. Dəfələrlə verilişimə dəvət etmişəm. Xatırladaq ki, Elza Seyid Cəhan müğənni Damlanın şəklini çıraraq onun mahnılarını pisləyib, itinin və pişiyinin Damlaya qulaq asmadığını bildirib. Onun Damlaya qarşı bu hərəkətlərinə görə Tolik öz verilişində Elza Seyid Cəhanı kəskin tənqid etmişdi.